Xavariclər deyirlər ki, böyük günah sahibi nədir? Kafirdir. Əhlüsünnə nə deyir? Əhlüsünnə deyir ki, böyük günah sahibi kafir deyil. Düzdür? Bunu deyəndə, orada böyük günah deyəndə, məhz asililər, yəni şərab içmək, oğurluq etmək, adam öldürmək, bu cür asililər nəzərdə tutulur böyük günah deyəndə. Fərzləri tərk etmək nəzərdə tutulmur bu qaydada. Nə üçün? Əgər biz desək ki, fikir verin. Biz desək ki, əhlüsünnə deyir ki, əhlüsünnə icma ilə deyir ki, böyük günah sahibi nədir? Kafir deyil. Namazı tərk etmək böyük günah deyil. Namazı tərk edən böyük günah sahibi deyil. Bu bura daxil deyil. Çünki biz desək ki, əhlüsünnə icma edib ki, icma, ixtilaf yoxdur. Böyük günah sahibi kafir deyil. Kim desə ki, böyük günah sahibi kafir, o xavarisi. Bura namazın, orucun, zəkatın, həccin tərki daxil deyil. Çünki namazın, orucun, zəkatın, həccin tərkində tərk edənin kafir olub-olmamasında əhlüsünnə alimləri ixtilaf edir. Yəni biz deyə bilmərik ki, məsələn, böyük günah sahibini, böyük günah sahibini, yəni namaz qılmayanı kafir görən xavarisi. Yox. Aydın oldu əhlüsünnə deyəndə ki, böyük günah sahibini biz təkfir etmirik. Kim böyük günah sahibini təkfir etsə o xavarisi, burada böyük günah deyəndə nə nəzərdə tutulur? Aydın oldu. Yəni digər haramlar, haramları işləmək nəzərdə tutulur. İslamın 4 rukununu tərk edib böyük günaha girmək nəzərdə tutulur. Çünki bu bizimlə xavarislər arasında olan fərq deyil. Bu əhlüsünnətin öz arasında olan ixtilafdır. Deməli, yəni əhlüsünnə alimlərindən deyən olubmu ki, orucu tərk edən də kafirdir? Bəli. Zəkatı bəli. Hətta həcci deyənlər olub. Bəzi sahabelərdən nəql olub. Lakin bu çox yəni zəif bir rəydir. Yəni o qədər zəif bir rəydir ki, hətta bunu deyənlər belə yəni bir çoxu bilinmir. Kimlər bunu deyib alimlərdən? Deyilibsə də barmaqla sayılacaq qədər az olur. Hətta məsələn həcci tərk edənin kafir olması barədə Ömər ibn Xattabdan bəzi sahabelərdən gələn nəqlin hətta səhih olub olmamasında ixtilaf var. Yəni məsələ dəqiq deyil. Hətta dəqiq olsa da ixtilaf böyük ixtilaf deyil, cüzi ixtilafdır. Əsas ixtilaf olub nə barədə? Namazın tərki barədə. Əsas ixtilaf bunun üzərində olub.